Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın geniş miqyaslı təxribatının qarşısını alarkən qəhrəmancasına şəhid olanlar arasında Bakı Dövlət Universitetinin məzunu Hüseynov İrkin Ədalət oğlu da var. Bu barədə Bakı Dövlət Universitetindən məlumat verilib. Belə ki, İrkin Hüseynov Bakı Dövlət Universitetinin Sosial Elmlər və Psixologiya Fakültəsini bitirib. O, 2016-2020-ci illərdə fəlsəfə ixtisası üzrə təhsil alıb. Allah rəhmət eləsin.